Maşın burada olubdu. Gördüyünüz kimi, yəni atılan mərmi maşının yaxınlığına düşmüş və maşını yararsız hala salmışdı. Ancaq bu işlər, yəni mənfur düşmənlərimizin bizə qarşı elədikləri bizi heç də ruhdan salmır. Vətənimiz sağ olsun, ordumuz sağ olsun. Hər şey vətən üçün, hər şey ordumuz üçün. Dəyibdir, bunu düzəldərik. Birinci bizim məqsədimiz odur ki, bizim bayrağımız Qarabağda dalğalansın, əskərlərimiz sağ-salamat olsun, hamısının Allah canını sağ eləsin. Başda Ali Başkomandanımız olmaqla.